8 Martını təbrik edirəm. Günəş tezdən oyanır, aləm nura boyanır. Gəlib Martın 8-i damarda qan oyanır. Sevinir qadınlar, qızlar, bu sevincə şərik deyib göydən baxan ulduzlar. Canını fəda edər, əziz gözəl anılar. Sizi təbrik edirəm, əziz gözəl xanımlar. Bugün 8 Mart Beynəlxalq Qadınlar Bayramıdır. Bu bayram 1857-ci ildən bəri hər il qeyd edilir. Və mən bütün Azərbaycan qadınlarının 8 Mart bayramını təbrik edirəm. İlk başda anamı, sonra isə müəllimlərimi təbrik edirəm. Onlara uzun ömür, can sağlığı arzu edirəm. Onlar olmasaydı dünyamızın heç bir əhəmiyyəti olmazdı. Ən qiymətli varlıq olan qadınlara, sizə günəş kimi isti, qar dənəsi kimi şəffaf və yağış kimi saf və təmiz bir həyat arzulayıram. 8 Mart bayramınız mübarək. Моя мать мама, картину нарисуй мурами, а на картине облака, корову с икринкой молока, и стол накрыт в саду у дома, и сохнет свежая солома, открыта у калитки дверца. А где же мама? Мама в сердце. Дорогие мамы, поздравляю вас всех с 8 марта. Güllər əkin yoluna, keçim sağına, soluna, bu şeyi söylərək, indi taxın qoluna. Qadınlar bayramı Azərbaycanda da geniş qeyd edilir. 1965-ci ildən keçmiş SSR-də 8 Mart Beynəlxalq Qadınlar Günü istirahat günü elan olunub. Azərbaycan müstəqillik əldə etdikdən sonra da 8 Mart Beynəlxalq Qadınlar Günü ölkədə qeyri-iş günüdür. Azərbaycanın qadınları artıq cəmiyyətin aparıcı qüvvələrinə çevrilibdir. Bugün 8 Martdır və bu münasibətlə bütün Azərbaycan qadınlarının bayramını təbrik edirəm. İlk öncə də müəllimlərimin və anamın bayramını təbrik edirəm. Onlara uzun ömür can sağlığı arz edirəm.